Ben yolu bilmirəm. Deyirəm yol olsun bizim üçün x kilometr. Bunun 8-dən birini getdi. Yazıram 8-dən 1 x. İkinci gündə 8 kilometr gedərək yolun ortasından 2-dən 1 x-dan 1 kilometr az getdi. Başa düşdünüz mü? 8-dən 1 x 70-dir. 8 kilometrdə gedərək yazısından 1 kilometr az olur. O zaman mən bunu necə eləyəcəm? Deyəcəksiniz, ay müəllim, mən məxrəcdən qorxuram. Onda hamısını 8-ə vur getsin. Buranı da, buranı da, buranı da, buranı da. O zaman olacaq bizim üçün nə? X üzəri gəlinsin 64 bərabərdir. Olacaq bizim üçün 4x minus 8. Bu zaman 4x buradadır. X-i attım sağa. Müsbət x idi. Bu yüzə gəlində mənfi x olur. 64 buradadır. Mənfi 8 atanda bu yüzə müsbət 8 olacaq. 72 bərabərdir 3x. O zaman x bərabər 72-ni 3-ə böləndə eləcək bizim üçün 24. X-imiz nə oldu bizim? 24. Narazılıq yoxdur ki, yox. Yol neçə kilometrdir? Yolu x qəbul etmişdim. 24 kilometr. Cavab olacaq D variantı. Əla, super. Keçdi Allah'ım 7-ci sola. 7-ci solda nə qeyd olunur? Yazıram 2-dən 1 x, üzəri gəlinsin 3-dən 1 x, üzəri gəlinsin 4-dən 1 x. Bərabərdir 39. Hər tərəfi, məxrəcdən qorxduğuma görə, hər tərəfi 12-ə vururam. Buranı da, buranı da, buranı da, buranı da. Bu zaman buraya eləyəcək bizim üçün nə qədər? 6 x. Buraya eləyəcək bizim üçün 4 x. Buraya eləyəcək bizim üçün 3 x. Buranın cəmi bərabər olamalıdır 39 vur 12. Bu nə qədər eləyir dəyərli yoldaşlar? Eləyəcək 390, bu da eləyəcək 78. 468 eləyir, bəli. Bu da olacaq bizim üçün 13 x bərabərdir 468. Düzdür mü? Bəli, düzdür. Səhv eləmirəmsə x-də bərabərdir 468-i 13-ə böləndə eləyəcək bizim üçün 30 belə deyək ki 6 eləməlidir səhv eləmirəmsə. Bəli, 36 eləyəcək. İndi bizdən nə istəyir? X-i istəyir. Bu da doğru cavab B variantı. Asan sualdır. 8-ci suala baxıram. Deyir, sahəsi 0,25 hektar. Özəm metr nə istəyir? 0,25 hektar nə deməkdir? Yazıram 0,25 hektar. Hektarın açışı 10.000 kvadrat metrdir yaxın. 0,25 vurulsun 10.000 kvadrat metr. Vuranda eləyəcək bizim üçün nə qədər? 2500. Yəni 2500 kvadrat metr eləyəcək. Onda belə çıxır ki, bunun tərəfi neymiş? 50-ymiş. 50 metr. Çünki 50 metr 50 metrə vuranda olacaq bizim üçün nədir? 2500. Deməli, tərəfi 50 metrəymiş. Gör, bizdən nə istəyir? Bağın perimetrini istəyir. Perimetr bərabər 4A deyil. O zaman olacaq bizim üçün nə? 4 vurulsun 50. Bu da eləyəcək bizim üçün nə? 200 metr. Doğru cavabımız olacaq bizim üçün A variantı. Ümid varam, başa düşünmüş oldum. İndi bizə qeyd olunur ki, 9-un sualda tiliyi, yəni A bərabər 11 cm verilir. Həcmin istəyir. Həcmdə bərabərdir nə qeyd olacaq? 11 cm-in kubu. Çünki A kubdur yaxın. 11 cm-in kubu olacaq. Yəni 11-i bu kuba yüksəldiyində necə 1331 kub santimetr. Hansı indi bunu çevirmək lazımdır bizə litrə. Yəni litr o nə deməkdir? 1 desimetr kubuna. Başa düşdün mü nə deyim? Sən bilirsən ki 1 desimetrimiz bizim 10 santimetrdir. Kubuna gəldiydə isə olacaq bizim üçün 1 kub desimetr olacaq bizim üçün nə qədər? Olacaq 1000 kub santimetr. İndi kub santimetr desimetr kubuna çevirmək istəyirsən, 1000-ə böləcəksən, eləcə 1,10000-də 331 kub desimetr. Kub desimetr demək də eyni litr demək şey, kimi şeydir, eyni şeydir. Bu da doğru cavabımız nədir? Bizim B variantında göstərilmişdir. Qəşəng. Keçdi Allah növbəti sual. Bax, 10-cu tipdə sual da sizin üçün qəbulda düşə bilər. 10-cu sualda gör nə deyir? Deyir ki, 2 ədədin ədədi ortası. Deyə, aynən B ədədidir. Ədədi orta deyəndə toplayıb sayına bölürəm. Eləyir 18. Deməli, aynən B-nin cəmi bizim üçün nədir? 18 vur 2, 36. Deyir, bunların fərqi isə 10-dur. Biz bilirik ki, dəyərli yoldaşlar, biz bilirik ki, buranı birinci tapmaq üçün, A-nı tapmaq üçün 36 və 10-u toplayıb 2-yə böləcəm. 46-ı 2-yə böləndə eləcək 23. B-ni tapanda isə nə edəcəm? Deməli, çıxıb 2-yə böləcəm. 36-dan 10 çıxıb böləcəm 2-yə. Bu da eləcək bizim üçün 26 bölünsün 2, eləcək 13. Deməli, bir ədəd 23-dür, bir ədəd 13.
Sihir tapın diyen de olacak 13. Doğru cevabımız C variant. Çok güzel, çok geçenç.